Hoppa, düzən mərkəzindəyəm mən. Başkan nə qədərdir? Biraz çoxdur. Onda ortanı boşalt. Qaldır da başıma bax. Belə budur. Sonunda çıxır. Mərzat gedir əyləşdir. Qrafon online'dır. Əgər mənimlə siz yeni video görürsünüzsə, deməli bu günlərdə çox gözəl, maraqlı xəbərlər olacaq. Amma ilk öncə izin verin sizin hər birinizə təşəkkür edeyim. Qrafon abunəçilərindən. Bu videonu abunəsiz izləyənlərə hər birinə çox sağ ol deyirəm. Çox sağ olun ki, bu videonu seçdiniz. Sizə onu demək istəyirəm ki, Qrafon artıq neçə illərdir ki, YouTube-da fəaliyyət göstərir və həftədə bir dəfə, iki dəfə keyfiyyətli videoları sizə təqdim edir. Maraqlı videoları təqdim edir. Qrafon həmçinin öz abunəçiləri arasında uduş dolu challenge'lər, yarışlar keçirir. Bu challenge'lər, bu yarışlar mütəmadi olacaq, mütəmadi keçiriləcək. Və əlbəttə ki, bu challenge'lərin həm sayı, həm də ki, hədiyyələrin keyfiyyəti artacaq. Bunun üçün əlbəttə ki, nə etmək lazımdır? Əlbəttə ki, öz yaxınlarınıza, dostlarınıza texnoloji cəhətdən maariflənmək istəyən hər kəsə şərait yaratmaq lazımdır ki, Qrafona abunə olsun. Sizə bir gizli xəbər də demək istəyirəm. Yaxın vaxtlarda bu kanalda, Qrafonda iPhone hədiyyə eləyəcəm. iPhone-u ancaq öz abunəçilərimə hədiyyə eləyəcəm. Nə zaman olacaq? Yəqin ki, yeni ilə kimi bu baş verəcək. Odur ki, kanala abunə olun. Abunə olun ki, həm texnoloji cəhətdən maariflənin, həm də ki, hədiyyə dolu challenge'lərdə iştirak edin. Bəs bu günləri mən hansı xəbərlərlə gəlmişəm? Bəlkə də Azərbaycanda da çox gözlənilən, səbirsizliklə gözlənilən Samsung smartfonu Galaxy S25 FE təqdim edildi. Galaxy Z Fold 7 öz fanatlarını məyus etdi. Galaxy S23 seriyası artıq One UI 8 yeniləməsi almağa başlayıb. Apple'ın təqdimatına 2 gün qalmış sizə çox maraqlı bir xəbəri çatdıracağam. Amma bu xəbəri, bu gözəl xəbəri videonun sonunda deyəcəm. Odur ki, videonu sona kimi izləyin. Belə xəbərlər deyir ki, bu videonu elə indidən avans olaraq like edin. Komment yazmağı isə unutmursunuz. Ay millət, ay insanlar, mənə deyin görüm, nəyə görə siz komment yazmaq istəmirsiniz? Nəyə görə komment yazmaqdan çəkinirsiniz? Azərbaycanda blogerlərlə ünsiyyət qura bilmirlər elə bil. Amma bunu öyrənmək lazımdır. Bütün dünyada blogerlərlə əlbəttə ki, videonun altında olan kommentlər vasitəsilə əlaqə qururlar. Biz də bunu öyrənək. Videoları kommentsiz buraxmayın. Gəlin kommentlərdə aktiv olaq. Hər birinizə xoş izləmələr. Yeyib içməyin yanınızda nə isə varsa, mən başladım. Samsung özünün ən gözlənilən Nədir? Sizin internetdə bu gündədir, donmalar və kəsilmələr var. Mütləq və mütləq internet provayderinizi dəyişin. Deyəcəksiniz ki, ay Zaur, bütün internet provayderləri eynidir. Star Telekom tam fərqli internet provayderidir. Siz ora zəng edən kimi özünüzə professional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və professional texniki servis ancaq və ancaq Star Telekomdadır. Star Telekom dost kimi dost internet provayderi. Biz isə davam edək. Samsung özünün ən gözlənilən S seriyasının digər bir modelini təqdim etdi. Galaxy S25 FE Azərbaycanda da ən gözlənilən Galaxy S seriyası modelidir. Samsung Galaxy S25 FE indiyənə qədər ən nazik və ən yüngül Galaxy FE-dir. O həmçinin bütün SFE-lər arasında ən böyük batareya malikdir. Samsung şirkəti Galaxy S25 FE smartfonunun rəsmi təqdimatını keçirdi. Dizayn baxımından o Galaxy S24 FE-yə bənzəyir. Lakin dərindən baxdıqda fərqlər çoxdur. Birincisi daha nazik və yüngüldür. İkincisi daha böyük batareya malikdir. Korpusun qalanlığı 7,4 mm, smartfonun çəkisi 190 qram. İçərisində 4900 mAh akkumulyator var. Naqilli zaryadka 45 Watt təşkil edir. Device 8 GB RAM və 512 GB-a qədər daxili yaddaş tandemində işləyən Exynos 2400 çipinə əsaslanır. Parlama kamerasının sahəsi Galaxy S24 FE ilə müqayisədə 10% artırılıb. Ekran 6,7 inçlik dinamik AMOLED 2X LTPS, Full HD+, kadr tezliyi 120 Hz və pik parlaqlığı 1900 nitdir. Arxa əsas kamera 50 megapiksel, geniş bucaqlı kamera 12 megapiksel və telefoto 8 megapikselli, selfie kamera 12 megapikseldir. Əməliyyat sistemi One UI 8-li Android 16-dan istifadə olunur. Əməliyyat sistemi 7 il müddətindən yenilənəcək. IP68 qorumalıdır. Gorilla Glass Victus Plus həm arxa həm də ön panelləri qoruyur. Korpus alüminiumdan hazırlanıb. Galaxy S25 FE sələfindən daha güclüdür. Galaxy S25 FE-də Bluetooth 5.4, Wi-Fi 6 və süni intellekt əsaslı funksiyalar mövcuddur.
Gemini Live, Pro Visual Engine, Now Bar, Circle to Search və s. Samsung Galaxy S25 FE 256 GB-lığın qiyməti $677, Galaxy S25 FE 512 GB-lığın qiyməti isə $739 təşkil edir. Samsungistlərə, Azərbaycanda yaşayan Samsungistlərə, ümumiyyətlə bu videonu izləyən bütün Samsungistlərə bir sualım var. Mənə deyin görüm, siz də Galaxy S25 FE-nin təqdimatını səbirsizlik gözləyirdiniz, yoxsa yox? Görəsən Azərbaycanda da Galaxy S25 FE-ni sevən var? Cavablarınızı kommentlərdə gözləyirəm. Galaxy Z Fold 7 heç bir ay deyil ki təqdim olunub və artıq fanatları interneti dağıdır. Görəsən nə olub? iPhone 16 Pro Max-dan 2 dəfə baha olan bu smartfon Müştərilər narazıdır, şirkət isə susur. Cəmi bir ay əvvəl Samsung öz mühəndislik həllərinin zirvəsi kimi Galaxy Z Fold 7-ni təqdim etdi. Yüngül, nazik və bahalı qatılan smartfon. Şirkət premium segmentində liderliyi gücləndirməli idi. Bununla belə smartfon sahibləri gözlənilməz problemlərlə üzləşib. Smartfon korpusunda hətta ehtiyatlı istifadə etdikdə belə cızıqlar peyda olur. Qüsurların fotoları sosial şəbəkələrdə sürətlə yayıldı və müzakirələr problemin demək olar ki, bütün rənglərində təsir etdiyini göstərir. Maraqlıdır ki, oxşar vəziyyət Galaxy Z Fold 6-da da artıq yaranmışdı. Daha sonra şirkət bu problemin səbəbini zaryadkada cihazların istifadə zamanı cəryanın təsiri ilə izah etdi. Amma indi istifadəçilər iddia edir ki, hətta orijinal Samsung aksesuarları ilə enerji doldurarkən belə qüsurlar baş verir və bu əvvəlki versiyanı şübhə altına alır. Anodlaşdırılmış örtüyün keyfiyyəti və ya rənglənmə prosesi ilə bağlı getdikcə daha çox suallar yaranır. Hələ ki Samsungdan rəsmi cavab yoxdur və xidmət mərkəzləri ilə əlaqə saxlamağın da mənası yoxdur. Qiyməti $2000-dan çox olan smartfonlar üçün bu cür kosmetik problemlər sadəcə olaraq qəbul edilməzdir. Xüsusilə nəzərə alsaq ki, qatılan devicelər bazarında rəqiblər öz mövqelərini fəal şəkildə möhkəmləndirir. Bax, bunu mən anlaya bilmirəm. Heç anlaya bilmirəm. Bax, Samsung, sən bu qədər bahalı smartfon təqdim edirsən. Əlbəttə ki, bu smartfonu alanlar da var. Amma ki, baha olmasına baxmayaraq, bütün materiallarda, rənglərdə artıq simiclik edirsən. Niyə görə də? Niyə görə bunu eləməlisən? Bax, bahalı smartfondur, qəbulumdur. Baha texnologiya ilə ərsəyə gələn bir smartfondur, bahada satmalısan. Qəbul eləyirəm. Amma nəyə görə sən belə bahalı smartfonun qəbrini öz əlinlə qazırsan? Mənə cavab verə bilərsən, ay Samsung. Amma 100% bilirəm ki, Samsung nə fanatlarına, nə də blogerlərə cavab verməyi öyrənməyib. Ona görə də elə Samsungun dilində desək, olan budur. Alırsan al, almırsan heç alma. Bunu Samsung deyir, mən demirəm ha. Qrafon abunəçilərinə, bu videonu izləyən hər kəsə belə bir sualım var. Siz bu videonu hansı smartfondan izləyirsiniz? Nəyə görə bu sualı verdim? Mənə elə gəlir ki, Qrafonun videolarını ən çox Samsung smartfonlarından izləyirlər. Kommentlərdə yazın görüm. Siz bu videonu hansı smartfonlardan və ya planşetlərdən, yəni hansı istehsalçının smartfonlarından, planşetlərdən, ümumiyyətlə device'larından istifadə edərək Qrafonun videolarını izləyirsiniz. Sadəcə olaraq bu barədə kommentlərdə yazın. Cavablarınızı gözləyirəm. Samsung artıq Galaxy S23 seriyasını One UI 8-ə yeniləməyə başlayıb. Amma Tam One UI 8 Galaxy S24 və S25 seriyaları smartfonlar üçün artıq əlçatandır. Bu günlərdə Android 16 əsaslı One UI 8-in beta versiyası Galaxy S23, Galaxy S23 Plus və Galaxy S23 Ultra smartfonları üçün əlçatan oldu. Bununla belə 23-cü ilin flaqman xətti məhdud xüsusiyyətlərə malik əməliyyat sisteminin versiyasını aldı. Məsələn, gün ərzində fərdiləşdirilmiş xülasalar təqdim edən Now Brave AI əsaslı funksiya, hava proqnozu, trafik haqqında məlumat, vacib xəbərlər və s. Galaxy S23 seriyası üçün mövcud deyil. Bu funksiyalar avqust ayında Galaxy S25 smartfonları sentyabr ayında isə Galaxy S24 smartfonlarında işləyir. Bununla belə ola bilsin ki, Now Brave gələcəkdə Galaxy S23-ə əlavə olunacaq. Fakt budur ki, bunun üçün heç bir texniki maneə yoxdur. Xatırladaq ki, One UI 8-in buraxılışı sentyabrın sonlarından planlaşdırılır. İndi isə keçirəm ən maraqlı xəbərə. Bayaqları videonun əvvəlində dediyim ən maraqlı xəbərlərdən birinə. 9 sentyabr tarixində Apple özünün ilk payız təqdimatını keçirəcək. Apple bu tədbiri 9 sentyabr tarixində Bakı vaxtı ilə saat 21:00-da təqdim edəcək. Bu tədbirdə Apple iPhone 17 seriyasını təqdim edəcək. Bəli, yeni əməliyyat sistemləri də göstəriləcək. Demək olar ki, bu xəbər iPhone 17 seriyası üçün ən sonuncu infosızıntıdır. JP Morgan, Apple iPhone 17 qiymətlərini qaldırmayacaq. Ən böyük investisiya bankının analitikinin fikrincə, Apple nəhəngi Trumpın tariflərinə baxmayaraq, hələ də keçənki qiymətləri dəyişməz qoyacaq. Eyni zamanda şirkət iPhone 17 Pro-nun 128 GB-lıq versiyasını yığışdıracaq və bu səbəbdən smartfonun başlanğıc qiyməti 256 GB-lıq iPhone 16 Pro ilə eyni olacaq. Yeni xəttin qiymətləri belə olacaq. iPhone 17 128 GB üçün $800,
iPhone 17 Air 128 GB üçün $950, iPhone 17 Pro 256 GB üçün $1100, iPhone 17 Pro Max 256 GB üçün $1200. Sizə bir sualım var. iPhone 17 seriyasını kim gözləyir? Daha doğrusu sualı belə verim. iPhone 17 seriyasından kim wow effektli yeniliklər gözləyir? Mənə gəlincə isə mən belə bir wow effektli yeniliklər gözləmirəm. Bəli, ola bilər ki, yeni dizayn, yəni alüminium çərçivə şüşə ilə birlikdə, yeni kameralar qəbulumdur və yeni prosesor. Başqa heç bir yenilik gözləmirəm. Ola bilər ki, iOS 26 tandemində iPhone 17 daha da mükəmməl işləyəcək. Ona bir söz deyə bilmərəm. Bəli, işləyəcək, çünki yeni prosesor olacaq və həmin prosesor əlbəttə ki, yeni iOS 26 üçün çox böyük optimallaşdırma alacaq. Ola bilsin ki, 26-cı ildə Apple yeni iPhone-larda wow effektli bir yeniliklər etsin. Neyiniyək gözləməliyik? Bir ildə gözləyək, görək Apple neyniyəcək? Ola bilsin ki, şirkətlər artıq birdən-birə yenilikləri öz device'larına hər il tətbiq etməyi istəmirlər. Ola bilsin bu şirkətlərin simicliyi və yaxud da ki, biznes sirridir. Deyə bilmərəm. Bəlkə də ildə bir smartfon buraxmaq üçün hər ildə kiçik bir yenilik eləsələr bəsdir deyibən belə bir işlər görürlər. Yəni şirkətlər öz yeni device'larını təqdim edirlər kiçik bir yeniliklərlə. Onu da deyə bilmərəm. Siz necə düşünürsünüz? Mənim dediyimlə razısınız, yoxsa sizin öz fikriniz var? Əgər öz fikriniz varsa, gəlin kommentlərdə fikir mübadiləsi aparaq. Bu videonu izləyən hər kəsə təşəkkür edirəm. Video xoşunuza gəlsə like, xoşunuza gəlmədisə dislike edirsiniz. Amma çox xahiş edirəm. Dislike etdikdə yazın görüm hansı əsasla, nəyə görə siz videonu bəyənmədiniz. Sizə onu da deyim ki, kanalımda olan bütün videoları bir nəfər var ki, videoların hamısını dislike edir. Videoları dislike edəni mən heyif ki, YouTube analitikasından görə bilmirəm. Yəni kimdir bunu edən? Xahiş edirəm, həmən insandan xahiş edirəm ki, sadəcə olaraq dislike edirsən, qəbulumdur. Amma nəyə görə dislike etdiyini heç olmasa kommentlərdə yaz. Hər kəsdən xahiş edirəm. Like edirsiniz, çox sağ olun. Dislike edirsiniz, yenə də çox sağ olun. Amma dislike etdikdə səbəbini yazın. Çünki hər hansı bir səhvim varsa, hər hansı bir çaşmazlıq varsa, mən aradan qaldırmaq istəyirəm. Buna isə siz mənə kömək ola bilərsiniz. Buna isə siz mənə deyə bilərsiniz. Kanalımızda daha çox maraqlı videolar var. Zəngin videolar var. Maarifləndirici videolar var. Siz bu videolara baxmaqda, videoları like edib, dislike edib, komment yazmaqda və ən əsası kanala abunə olmaqda davam edirsiniz. Mən isə YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram. Eğlendirir grafon, abunenizi gözleyin. Comment yazdın süper grafona, hoş geldin.